Mütəxəssislər bildirir ki, ödənişlərin poçt vasitəsi ilə həyata keçirilməsi bələdiyyə vergilərinin toplanmasında müsbətə doğru bir addım olacaq. Cəlilabad poçt filialının rəisi Vüsal Kərimov artıq idarədə bu istiqamətdə işlərin həyata keçirildiyini bildirir. 1 yanvar 2015-ci il tarixdən bizim Azərpoçt tərəfindən, rəhbərlik tərəfindən də göstəriş verilmişdir ki, bələdiyyələrin hesabları poçt şöbələrində, poçt filialında aktivləşdirilsin. Bütün kənd, rayon bələdiyyələri buna aiddir. Bələdiyyələr filiala dəvət olunmuş, müqavilələr bağlanmışdır. Artıq vətəndaşlar bələdiyyə qurumlarına aid hər cür vergiləri, o cümlədən torpaq, mülk, icarə və alqı-satqı ödənişlərini poçt şöbələrində həyata keçirə biləcəklər. Əvvəllər belə ödənişlər bank vasitəsi ilə köçürülürdü ki, bu da şübhəsiz vergilərin toplanmasında ləngimələrə səbəb olurdu. Kənd və qəsəbələrdə yaşayan sakinlər rayon mərkəzinə gəlmədən də bütün növ ödənişləri reallaşdıra biləcəklər. Bunun əsas özəlliyi ondan ibarətdir ki, kənd şöbəsində hər hansı bir ucqar kənddə rayon mərkəzinə gəlib bankda ödənişin həyata keçirmək həm vaxt itkisinə, həm də maddi itkisinə səbəb olurdusa, bu kənd şöbəsinin özündə qəbul olunacaq torpaq vergiləri, bələdiyyəyə aid olan vergilər ümumiyyətlə kənd poçt şöbələrində ödənişləri həyata keçiriləcək. Müsahibimizin sözlərinə görə, ödənişlərin həyata keçirilməsi üçün bələdiyyələr vasitəsi ilə hər bir vergi ödəyicilərinə bildirişlər veriləcək. Ümumilikdə isə Cəlilabad rayonunda 2 şəhər şöbəsi də daxil olmaqla 27 boş şöbəsi fəaliyyət göstərir. Pərvanə Əliyeva, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.